Şəmkir Chess 2018 turniri şahmat sevərlərlə yanaşı Kəpəz futbol klubunun da maraq dairəsindədir. Memorialın iştirakçıları arasında olan Magnus Carlsen güclü şahmatçı olması ilə yanaşı futbola böyük sevgi ilə də tanınır. Bunu nəzərə alan Gəncə klubu dünya çempionuna komandanın şərfini və formasını hədiyyə eləmək qərarına gəlib. Üzərində adı və bir rəqəmi yazılan sarı göy rəngli futbolkanı Carlsenə Kəpəzin icraçı direktoru Elnur Camalxanov təqdim eləyib. Klub rəsmisi Carlsenə komandanın tarixi və nəticələrindən danışıb. İcraçı direktor formanın üzərinə bir rəqəminin yazılmasını onun dünya reytingində birinci olması ilə əlaqələndirib. Bunu təbəssümlə qarşılayan Grossmeister hədiyyələrə görə təşəkkürünü bildirib. Kəpəzə uğurlar arzulayıb.